Koronavirus infeksiyasının ölkədə yayılmasının qarşısını alması məqsədi ilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən ölkədə xüsusi karantin rejimi elan edilməsi ilə bağlı bir rayondan digərinə giriş-çıxış qadağan edilib. Rayonların sərhədlərinə polis postları qurulub. Yol patrul və post patrul xidmətinin əməkdaşları rayonların girişində nəqliyyat vasitələrini yoxlayır. Yoxlanış qeydiyyat üzrə aparılır və getdiyi rayonun qeydiyyatında olmayan sürücülər, onların idarə etdiyi avtomobillər və sərnişinlər geri qaytarılır. Şamaxı düz istiqamətdə Bakı, Şamaxı, Şamaxı çöl göylər, Şamaxı Axsu və İsmaili istiqamətlərində postlar quraşdırılıb, səhər saatlarından etibarən avtomobillərin hərəkətinə ciddi nəzarət olunur. Yalnız bu postlardan xüsusi təyinatlı avtomobillərin keçməsinə icazə verilir. Xidmət zamanı digər rayonlardan hərəkətdə olan nəqliyyat vasitələrinin sürücüləri və sərnişinlərin sənədləri yoxlanılır. Bakı şəhər qeydiyyatı olduğu halda hərəkət icazə verilir. Digər rayonlarda olduqları halda məlumat verilərək geriyə qaytarılır. Yoxlanış zamanı geri qaytarılan vətəndaşların bəziləri narazılıq etsələr də bir çoxu atılan bu addımı müsbət qiymətləndirirlər. Yoxlayırlar, bəli. Hətta qaxdan çıxanda da orada polis nəfəri saxladı, bizim sənədlərimizi yoxladı. Ondan sonra bizi buraxdılar. Valla, dövlətin tədbiridir bu dəqiqə. Hamı riayət eləməlidir. Hər halda hökumət nə edirsə bizim yaxşılığımız üçün edir, yəni pisliyimiz üçün eləmir. Əlbəttə ki, çox yaxşı bir tədbirdir. Yəni, necə deyərlər, rayon sakinləri rayonda qalsalar və Bakı şəhər sakinləri Bakı şəhərdə qalsalar daha yaxşılar. Mənim ailə uşağım şəhər qeydiyyatındadır. Mən özüm rayon qeydiyyatındayım. Bayramdan əvvəl gəlmişdik, ilişdik, qaldıq bu koronavirusa görə. Vətəndaşlardan da xahiş eləyirik ki, qeydiyyatda olduğu rayonları tərk eləməsinlər. Hal-hazırda bizim burada xidmət apardığımız 238-ci kilometrdə təşkil olunmuş müvəqqəti posta mütəmadi olaraq yol patrul xidməti inspektorları tərəfindən nəqliyyat vasitələri saxlanılır. Öz ərazisin, yaşadığı qeydiyyatda olduğu ərazini tərk edən sürücü və sərnişinlər birmənalı olaraq geri qaytarılır. Bu tədbirlər koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi daşıyır. Atılan addımlar hər birimiz üçün virusdan qorunma və təhlükəsizlik məqsədi ilə aparılır. Odur ki, qaydalara əməl edək, özümüzü və ətrafımızı virusdan qoruyaq.